Her vaxtınız xeyir olsun, əziz dinləyənli şagirdlər. Bugünləri çoxsaylı istəklərinizi nəzərə alaraq 8-ci sinif dərsliyindən bir neçə sualların izahını verəcəm. Əvvəl də qeyd etdiyim kimi, sırf çalışacağım ki, qrammatika suallarında sizə kömək edim. Çünki mətn dəstərini oxumaq və müzakirə etmək kifayət qədər vaxt alır. Ona görə sırf qrammatika sualları üzərində. Yəqin ki, birinci dərsi keçmişsiniz. Ona görə mən ikinci bölmədən izah edəcəm sizə. Haradasa baxın bu bölmədən. Qori seminariyasında Azərbaycan şöbəsi necə açıldı? Burada sizə artıq gördüyünüz kimi mətn haqqında məlumat verir və s. Sonra deyir ki, aha, bir dəqiqə, uşaqlar. Aha, biraz əvvəlcə. Aha, deyir mətndə, yəni səhifə 10-da fərqləndirilmiş sözlərin leksik mənalarını izah edin. Əziz şagirdlər, necə tapacaqsınız sözlərin leksik mənasını tapmaq üçün? Mütləq Azərdikt saytından, məsələn, istifadə edə bilərsiniz. Gəlin, mətni açıq. Aha, məsələn, baxaq, burada biz... Aha, məsələn, fərqləndirilmiş söz, məsələn, mütərcim sözüdür və yaxud da ki, canişin sözüdür. Əgər siz mütərcim və ya canişin nə olduğunu bilmirsinizsə, Google giririk. Aha, buradan indi mən sizə göstərəcəm. Qoyun, biraz genişləndirəm ekranı. Aha, burada yazacağım Azərdikt. Və buradan sayt açılacaq. Sayta girirəm. Bizə izahlı lüğət lazımdır. Burada izahlı lüğət olan hissəyə daxil olacağım. Yəni, bir dəfəlik bunu sizə izah edəcəm ki, hər zaman yadınızda qalsın. Belə sözlər çıxanda qarşınıza baxasınız. Buradan da mən əslində ingilis dili lazım deyildi. Azərbaycancanı seçirəm. Yazıram, məsəl üçün, mütərcim nədir? Yazıram, mütərcim. Aha, artıq qarşınızda sizin mütərcim sözünün nə olduğu çıxdı gördüyünüz kimi. Biz artıq burada gördük ki, mütərcim nədir? Tərcüməçi və yaxud da tərcümə edən. Yəni, bir növ indiki tərcüməçi. Yəni, sizdən də bu testdə, yəni tapşırığınızda həmin sözlərin mənasını istəyirsə, qaydaq testimizə, məsələn, mütərcim sözü, canişin sözü, seminariya sözü bu şəkildə Azərdikt saytına girib daha ətraflı tapa bilərsiniz. Yəni, düşünürəm ki, çətinliyiniz olmamalıdır. Yəni, elə də çətin deyil. Sonra keçək növbəti tapşırığımıza. Bu tapşırığı bu şəkildə həll edə bilərsiniz. Daha sonra seminari, lisey və gimnaziya sözlərinin eyni şəkildə yenə də Azərdikt saytından istifadə edirsiniz. Seminariya, lisey və yaxud da ki, gimnaziya nədir, onu fərqləndiririk. Dördüncü cümlədə çox mənalı sözləri tapın və fikrinizi müvafiq cümlələr qurmaqla əsaslandırın. Əvvəlcə, gəlin, dördüncü cümləni tapaq. Aha, deməli, uşaqlar, mən dördüncü cümləni tapdım. Birinci cümlə, ikinci cümlə, deməli, üçüncü və dördüncü cümlə buradan başlayır. Dövrün ziyalları, canişini qəbuluna gedir və qorumamızın ona müraciət edirlər. Bax, cümləmiz bura qədər gəlir və bizdən burada nəyi istəyir? Çox mənalı sözlər seçməyimizi istəyir. Birincisi, uşaqlar, burada olacaq dil sözü. Dil sözü bir var insanın dili, bir də var yəninanın dili. Bu baxımdan çox mənalıdır. Bədən üzvlərinin əksəriyyəti çox mənalıdır. Baş sözü çox mənalıdır. Sonra, məktəb sözünü də çox mənalı götürə bilərik. Məsəl üçün, məsələn, bir var getdiyimiz normal məktəb, bir var həyat məktəbi, ömür məktəbi. Yəni, bu şəkildə götürə bilərsiniz. Daha sonra burada götürə bilərsiniz, deməli, açmaq sözünü götürə bilərsiniz. Biri var ki, məsəl üçün, qutunu açmaq burada həqiqi mənadadır, söz açmaq məcazi mənadadır. Belə, məncə hamısını dedim, əgər yadımdan nəsə çıxıbsa, bir də baxaram. Aha, biz 6-cı tapşırığa da baxdıq. 7-ci tapşırıqda bizdən istəyir ki, dil sözün həm amonim, həm çox mənalı olduğunu göstərin. Bir var ki, məsəl üçün, nəyisə dilləmək, yəni dilinlə onu yəni götürmək və s. Burada artıq siz onu amonim kimi götürə bilərsiniz. Amma məsəl üçün, və yaxud da ki, Azərbaycan dili belə. Və yaxud, amma piyanın dili ilə
insanın dili artık burada çox mənalı hesab ediləcək. Mətni frazoloji birləşmələr və sərbəst söz birləşmələrini seçib, fərqləndirin və fikrinizi əsaslandırın. Mən bir neçəsini izah edəcəm sizə. Güman edirəm ki, bunu əsasən artıq siz müəyyən edə biləcəksiniz. Bir dəqiqə. Məsələn, frazoloji birləşmələr bilirik ki, yəni sabit söz birləşmələridir və onların tərkibləri bütövlükdə bir məna ifadə edir. Lakin sabit söz birləşmələrindən fərqli olaraq sərbəst söz birləşmələri isə ismi və feili birləşmələrdir. İndi məsələn, bir neçəsinə baxaq burada uşaqlar. Bax, dil tökmək. Dil tökmək frazoloji birləşmədir. Amma zəka sahibi artıq bu ismi, yəni sərbəst söz birləşməsidir. Sonra, və yaxud da ki, yola gəlmək. Canişin yola gəlmir. Bu artıq frazoloji birləşmədir. Şəriət müəllimi və yaxud da ki, müsəlman məktəbinin şəriət müəllimi isə bu artıq sərbəst söz birləşməsidir. Sabit söz birləşmələrindən fərqli olaraq sərbəst söz birləşmələrinin tərəflərini rahatlıqla parçalayıb bölə bilirik. Söz birləşmələrində uşaqlar bizim əsas bilməli olduğumuz ən vacib nüans budur ki, söz birləşmələri mütləq iki əsas nitq hissəsindən düzəlməlidir. Yəni, iki əsas nitq hissəsi olmalıdır ki, onu söz birləşməsi sayasınız. Burada deyir ki, hansılar söz birləşməsi saymaq olmaz və bunları əsaslandırın. Doğru söz ən köməkçi nitq hissəsi olduğuna görə onu sıfır sayacağım. Biraz yaxınlaşdırım. Doğru əsas nitq hissəsidir deyənə 1, söz əsas nitq hissəsidir 1 sayacağım. Deməli, bunu söz birləşməsi hesab etmək olar. Təzə imarətin bəzək işləri. Burada hansı əsas sözlərdən ibarət olduğunu görə söz birləşməsi saya bilərəm. Azərbaycan memarlığı budur. Razı olmağı söz birləşməsi saya bilmərik. Niyə? O tərkibi feildir. İkisi bir məna ifadə edir. Ona görə bu olmaz. Bu getdi. Zirvəyə doğru yol. Doğru köməkçi nitq hissəsi də sıfır sayacaqsınız. Amma bunları bir-bir sayıb köməkçi nitq hissəsi yox, əsas nitq hissəsi olduğunu görə götürə bilərik. Bu söz birləşməsi olar. Sənin üçün, sənin əsasdır, üçün köməkçidir. Bu sıfır sayılacaq. Ona görə bu getdi. Lüğətin ilk cildi bunu götürə bilərik. Dayaq olmaq, dayaq olmaq ikisi birlikdə gedir deyənə. Artıq bunu götürə bilmərəm. Məsələ həll etmək, məsələ bir də həll etmək. İkisi əsas nitq hissəsi olduğuna görə, yəni bunu bir götürəcəksiniz, məsələni bir götürəcəksiniz. Ona görə bunu da söz birləşməsi hesab etmək olar. Keçirik 10-cu tapşırıqımıza. Yəni, burada artıq gördüyünüz kimi sizin tapşırıqlarınız birbaşa söz birləşmələri ilə bağlıdır. Verilən nümunələrə söz əlavə edib söz birləşmələrini genişləndirin. Nə dəyişdi? Azərbaycan mütəfəkkirləri. Gəlin bunu söz əlavə, daxildən söz əlavə edək. Məsəl üçün deyirəm ki, Azərbaycanın dəyərli mütəfəkkirləri. Burada Azərbaycan hansı haldadır? İsmin qeyri-müəyyən yiyəlik halındadır. Mən onu artıq dəyərli sözünü artırdıqda bu çevriləcək Azərbaycanın dəyərli mütəfəkkirləri. Yəni qeyri-müəyyən yiyəlik halda müəyyən yiyəlik hala çevriləcək. Və belə. Bir neçə sözdən ibarət söz birləşməsi işlənməsinin zəruri edən nədir? Bu sualı sizə düşünməyi verirəm. Və yaxud da ki, fəxri doktor. Artıq buna, məsəl üçün, söz əlavə edə bilərsiniz. Bizim, məsəl, həm yerlilərimiz bunlara söz birləşmələrin arasına söz əlavə edib genişləndirə bilərsiniz. 11-ci tapşırığa baxırıq. Aşağıdakı ifadələrə diqqət yetirin. Onlar eyni mənanı ifadə edirmi? Dağların qarlı zirvəsi. Bir də deyirik, qarlı dağların zirvəsi. Meşələrin yaşıl libası, yaşıl meşələrin libası. İndi siz özünüz fikirləşin. Bunlar arasında həqiqətən də eyni mənanı ifadə edirmi? Fərq varmı onlar arasında? Fikirlərinizi rəy qisminə yazarsınız və mən baxacağım. Lüğətin köməyi ilə mətndə səhifə onda bütün hərfləri, böyük verilmiş ifadələrin düzgün yazılışını müəyyən edin. Əziz şagirdlər, bu da sizin tapmağınız üçün müstəqil tapşırıq olsun. Çünki mənim məqsədim sizi savadsız etmək yox, sizi müstəqil işlətməkdir. Mirzə Fətəli Axundzadə uşaqlar mürəkkəb ad olduğuna görə bilirsiniz ki, baş hərflərini böyük yazacaq. Yəni Mirzə M böyüklə qalanları kiçik, Fətəli də F böyüklə qalanları kiçik, Axundzadə də A böyüklə qalanları isə kiçik yazılacaq. Bu şəkildə baş hərfləri yalnız böyüklə yazılanları siz artıq tapıb düzəliş edə bilərsiniz. Və burada uşaqlar nəzəri, yəni sırf mürəkkəb adların yazılışına bağlı tapşırıq var. Deyir ki, mürəkkəb adlar söz birləşməsi şəklində olur. Belə adların tərkibində bütün sözlər ayrı yazılır. Adlar və soyadlar, ölkə adları, idarə və